All together, all together. Bugünkü mövzumuzda bu iki söz arasındakı fərqi izah edəcəyik. Gəlin başlayaq. All together. Qramatik olaraq zərfdir. Hər kəsə və hər şeyə bütövlükdə aid olma mənası verir. Misallarda daha da izah edək. Məsələn, She had 10 children altogether. Onun ümumilikdə 10 uşağı var idi. Burada biz altogether sözünü in total, yəni bütünlükdə, ümumilikdə sözü ilə də əvəz edə bilərik, eyni mənanı verir. He avoided sugar altogether. O şəkərdən tamamilə uzaqlaşdı. Burada da altogether sözünü biz completely, yəni tamamilə sözü ilə əvəz edərək eyni mənanı ifadə etdirə bilərik. Altogether. Bu isə phrase, yəni ifadə olaraq işlənir. Hər şeyin bir yerdə və bir qrupda olmağı mənası verir. Məsələn, We had an amazing time at the party because we were all together. Biz partidə çox yaxşı vaxt keçirdik, çünki bizim hamımız birlikdə idik, bir yerdə idik, bir qrup şəklində idik. The guests gathered all together in the house. Qonaqlar hamısı birlikdə evə toplaşdılar. Yəni bir qrup şəklində, bir yerdə toplaşdılar.